Bu videoda iqtisadi artım haqqında danışacağıq və burada çox diqqətli olmaq istəyirəm. Çünki kontekstdən asılı olaraq iqtisadçılar da daxil olmaqla insanlar iqtisadi artımı fərqli faktorlarla ifadə edə bilərlər. İnsanlar gündəlik dildə iqtisadi artımdan danışarkən zamanla bir iqtisadiyyatın istehsalındakı genişlənmədən danışırlar. Beləliklə, real ödəmə artırsa bunu iqtisadi artım hesab edə bilərlər. Amma bu videoda sadəcə real ödəmədən yox, iqtisadiyyat dərsində və ya AP iqtisadiyyat dərsində görə biləcəyiniz mövzu haqqında danışacağıq. İqtisadi dövrdə olmağımızdan asılı olmayaraq, zaman keçdikcə tam məşğulluğun artımından danışırıq. Buna görə bu videonu izləyərkən bunu nəzərə alın. Təkcə real ödəmə artımından danışırıqsa, bunu iqtisadi artım yox, genişlənmə deyəcəyik. Real ödəmənin azalmasını darlanmaya bərabər adlandıracağıq. İqtisadi artımdan danışarkən biz əslində tam məşğulluq artımından danışırıq. Bu iqtisadi dövrdə olduğumuz asılı olmayaraq baş verə bilər. Bunu biraz aydınlaşdırmaq üçün kiçik bir diaqram çəkək. Burada bir iqtisadiyyatın zamanı qarşı real ödəməni qurdum. Burada sarı rəngdə gördüyünüz əyri real ödəmənin necə dalğalanması və tam məşğulluq səviyyəsində dəyişməsidir. Gəlin buradan vaxt seçək. Z-yə 1 deyin. Yəni bu nöqtədə tam məşğulluq səviyyəmiz budur. YT-yə 1 deyək. Ancaq iqtisadiyyatımızın tam məşğulluq səviyyəsindən yüksək olduğunu görürük. Müsbət istehsal boşluğumuz var. Bu nöqtədən biraz qabağa Z2-yə sürətlə gedək. Beləliklə burada ikinciyə keçək. Buradakı YT olduğu üçün tam məşğulluq düz xəttdir. Real ödəmənin artmasına baxmayaraq Z1-dən Z2-yə qədər heç bir iqtisadi artım yaşamadıq. Bu nöqtədən bu nöqtəyə qədər arta bilərdik. Belə düşünə bilərik ki, bu əyri yuxarıya doğru meyilli olduğu vaxt artırıq. Amma tam məşğulluq istehsalı dəyişmirsə, iqtisadi artım yaşamırıq. Həqiqətən iqtisadi artım olan vaxtlar tam məşğulluq istehsalımızın dəyişdiyi vaxtlar. Gəlin bu vaxtdan bu vaxta qədər deyək. Nəzəri olaraq daralma zamanı baş verdiyinə diqqət yetirin. Bu real ödəmənin geri getdiyi vaxtdakı bir daralmadır. Ancaq tam məşğulluq istehsalının nə olduğunu həqiqətən bilsəydik və bunu belə qura bilsəydik, geriləməyə baxmayaraq burada iqtisadi artım yaşayardıq. Bunu qiymətləndirmək üçün iqtisadiyyatda oxuduğumuz digər modellərə də nəzər salaq. Beləliklə, bir istehsal imkanları əyrisi haqqında düşünürük. Gördüklərimiz yalnız iki mal və ya xidmətə malikdir. Real iqtisadiyyat daha mürəkkəb olacaq. Milyonlarla mal və xidmət olardı. Amma 1 milyon ölçülü istehsal imkanları əyrisini çəkmək çox çətindir. Amma bu bizə tam məşğulluğun nə qədər olduğunun bir anlıq görüntüsünü göstərir. Bu bizə bu iki mal və ya xidmət arasındakı münasibəti göstərir. İndi istehsal imkanları əyrisinin kənarında olsaq, bu mənfi istehsal boşluğudur və zamanla mümkündür. Bu mənfi istehsal boşluğundan yenidən istehsal imkanları əyrisinə qayıdırıq. Bu iqtisadiyyatda genişlənmə olardı. Amma burada danışdığımız tərifə görə bu ümumiyyətlə xəbərlərdə danışılan və ya buna oxşar məqam deyil. Buna iqtisadi artım deməzdik. İqtisadi artım istehsal imkanları əyrisini itələdikdə tam məşğulluq istehsalında artım olduğunda baş verir. Beləliklə, iqtisadi artım bəlkə də yeni bir texnologiya və ya daha çox işçi ya da mənbə, daha yaxşı qurumlar sayəsində ola bilər. İstehsal imkanlarımızı kənara ata bilərik. Bu iqtisadi artım nümunəsidir. Məsələn, bu istehsal imkanları əyrisi ola bilər. Deyək ki, Z3, buradakı Z3 və sonra Z4-də istehsal imkanlarımız əyrisidir. Daha məşğulluğunuz artmışdır. Məcmu tələb və ya məcmu təklif modelimizdən istifadə edərək eyni fikir haqqında da düşünə bilərik. Bunu öyrənəndə qısa müddətdə bir tələb şoku və bir təklif şokuna görə tam məşğulluq istehsalımızın solunda və ya sağında işləyərək bu müsbət və ya mənfi istehsal boşluqlarını yarada bilərik. Lakin zaman keçdikcə tam məşğulluğun nəticəsinə qayıdacağıq. İstehsal imkanları əyrisi sıxışdırılmadığı dəyişmədiyi müddətcə və uzun müddətli məcmu təklif əyrimiz dəyişmədikcə videoda bəhs etdiyimiz tərifə əsasən iqtisadi artım görmürük. Bu II əyrisində gördüklərimizin analoğu bəlkə də bu Z3-də uzun müddətli məcmu təklif əyrisidir. Ancaq iqtisadiyyatımız daha çox mənbəyə, daha çox əhaliyə, daha çox təbii ehtiyata sahibdirsə, daha yaxşı texnologiya, daha yaxşı təşkilatlar, bəlkə də tam iş yerində daha çox məhsul istehsal edə bilər. Bu vəziyyətdə uzun müddətli məcmu təklif əyrimiz sağa doğru dəyişəcəkdir. Beləliklə, bu Z4-də uzun müddətli məcmu təklif əyrimiz ola bilər. Yəni, bu üçüncü tam məşğulluq istehsalıdır. Bu dördüncü tam məşğulluq istehsalı olardı. Biznes dövrlərimizin genişlənmə və ya daralma mərhələsindən asılı olmayaraq, iqtisadi artım bu mavi xətt boyu dəyişir. İİ-yə baxırıqsa, bu İİ-nin istehsal imkanları əyrisinin yer dəyişməsidir. Məcmu tələb, məcmu təklif modelinə baxırıqsa, uzun müddət
müddətli məcmu təkliflərimizin sağ yer dəyişməsidir. Bir daha buna səbəb ola biləcək faktorlar nələrdir? Bunları bilmək lazımdır. Kapital anlayışı var. Ənənəvi olaraq insanlar sadəcə daha çox fabriklər, resurslar, torpağın onları itələyəcəyini və mütləq edə biləcəyini düşündülər. Ancaq daha müasir təriflər düşünən insan kapitalıdır. Hey, daha yaxşı təhsilli işçi qüvvəmizə, daha bacarıqlı iş gücümüzə sahibiksə, bunun da əhəmiyyəti ola bilər. İnsanlar texnologiya kimi şeyləri də düşünürlər. Əlimizdəki mənbələri birləşdirməyin, daha yaxşı yollarını kəşf edə bilsək, bu da məhsuldarlığımızı artıra bilər və bunu iqtisadi baxımdan texnologiya deyəcəyik. Qurumlar kimi şeylər də əhəmiyyətlidir. Bürokratınızın həqiqətən işləri ləngitdiyini təsəvvür edə bilərsiniz. Bir şey etmək üçün icazə almaq əbədi davam edərsə, bu da tam məşğulluğun nə ilə nəticələndiyinə mane ola bilər. Ancaq qurumlar daha səmərəli olarsa, o zaman bu ölkəyə, o iqtisadiyyata tam iş yerində daha çox məhsul istehsal etməyə imkan verə bilər. Beləliklə, bunların hamısı iyinizi itələyə bilər, uzun müddətli məcmu təklifərinizi sağ itələyə bilər və ya tam məşğulluq nəticənizi təmsil edən bu mavi əyrinin zamanla yüksəlməsinə səbəb ola bilər. Bütün bunlar iqtisadi artım olacaqdır.